Günlərim. O gün də getdim de, Aleksin canlısına getdim, müdafiə elədim. Əlimdən gələni eləyirəm mən. Mən neyniyim? Ama ki, daha Ləman, sən də şey eləmə də, da başım bırak geçsin, qurban olaram. Aynen. Qurbanı paroz edirəm da, ne var İndi bak yapacağım? görsən, bunlar da türkler de, kürtler de çıxdı, sən Kötü bir şeydi o, paroz mənə edirəm pis da, çünkü təsir pis bir edir. şeydi. Ləman diline başka da musallak, belə olmaz Meyza. Başkasını tap Ləman. Mən mütləq, mütləq buna Yunus parodiya Emre'den dinləsəm başla sen. lazımdı bunu. Yunus Emre Mütləq yaxşı çünkü dinliyordu, belə yaxşı olmaz. eşitirdi bizi. Yaxşı dinliyordu. Yaxşı Ha. eşitirdi. Yaxşı dinliyordu. Bilenidir Çin azarı. Yaxşı dinliyordu. Yani eşidir bizi. Yanlış anlamayın dostlar. Gəlin orada pul gönderin Moika atı orada. Leman. Çiçeğim. Şey lüks olsun. Maşınıza lüks maşınları yumaq için. Çiçeğim. Ne bileyim valla. Bunların sağı sol bellidir. Hain. Ləmandır da, bugün coşur sabah başqa cürdür. Bugün coşur sabah başqa cürdür. Bugün coşur Mən sabah özümdə başqa daxil cürdür. Özü demişken atır şey kantofkasına diyanır kıraqdan.